Azərbaycan ordusunun bölmələri tərəfindən güya bir neçə istiqamətdə atəş açılması, atışmanın 2 saatədək davam etməsi və hərbiçilərimiz arasında yaralananların olması barədə Ermənistan tərəfinin yaydığı məlumat tam yalandır və təxribat xarakteri daşıyır. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyi ilə bildirilib. Qeyd edilir ki, belə yalan informasiyalar yaymaqla qarşı tərəf Ermənistan ordusunun bölmələrində baş verən silahlı insidentlər nəticəsində həlak olan və yaralananlar barədə məlumatları gizləd məhk məqsədi güdür. Əksinə, Ermənistan silahlı qüvvələrinin bölmələri avqustun 29-u saat 01:40-dan 02:10-adək Basarkəçər rayonunun Zod yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Dəmirçidəm yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub, qarşı tərəf cavab atəşi ilə susdurulub.